Fövqəladə Hallar Nazirliyi çimərliyə gedənlərlə bağlı xəbərdarlıq edib. Vətəndaşların son günlər çimərliklərə üz tutmasını nəzərə alaraq Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunda yaşayan vətəndaşların karantin rejiminin sərtləşdirildiyi günlərdə çimərliklərdən istifadəsi qəti şəkildə qadağandır. Nazirlik xəbərdar edir ki, qadağanın təmin edilməsi və vətəndaşların çimərliklərə üz tutmasının qarşısının alınması məqsədiylə Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri Daxili İşlər Nazirliyi ilə birgə Xəzər dənizinin Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu sahili boyu həm quruda, həm də qayıqlarla dənizdə patrul xidməti aparacaq.